Total Engineering Group şirkəti təlim və kurslarda yaz endirimlərinə başladı. 2 aylıq təlimdə siz AutoCAD proqramında memari və konstruktiv planlar, kəsiklər və digər detalların hazırlanması, landşaft planı, fasad görüntüləri, iş həcmlərinin hesablanmasını öyrənəcəksiniz. Tədris müddətində siz proqramları öyrənməklə yanaşı, özünüzü tam iş mühiti üçün hazır hiss edəcəksiniz. Dərslər praktiki şəkildə tam dolğun formada keçirilir. Tələbələrə 30% endirim olacaq. Kursu bitirənlərə beynəlxalq sertifikat verilir. Salam dəyərli dostlar, hər birinizi xoş gördük. Bugün sizə 21 aprel 2024-cü ilin astroloji proqnozlarını söyləyəcəm. Bugün bazar günüdür. Hər kəsə gözəl istirahat arzuluyuram, gözəl dincəliş arzuluyuram. Əsl yaz havasıdır. Günəşin o, necə deyərlər, sıcaqlığı, istisi, müsbət şüası bizim enerjimizin artmasına səbəb olur. Bu səbəbdən də o enerjimizi toplamalıyıq və müvafiq istiqamətə yönəltməliyik. Xeyirxah işlərə, insanlara, xüsusən də Allaha xoş gələn işlərə, hadisələrə, proseslərə yönəltməliyik. Çünki o enerji bizim daxilimizdə qalanda bizə zərər vura bilər. Ona görə gərək qarşımızda duran o sağlam hədəflərə doğru qətiyyətlə irəliyək, qətiyyətlə gedək, içimizdə bir özgüvənc olsun, özümüzə inanaq və gedək. Və bu bazar günündə sizə gözəllik, bax, belə gözəllik arzuluyuram. Ətrafa həmişə dediyim kimi sevgi verin, gözəllik verin. Və bu bazar gününün proqnozlarını sizə çatdırmazdan öncə bildirim ki, həftəlik proqnozlarımız da olur bizim. İzləyicilərimizin çoxsu bilir. Cəbhə TV kanalında hər bazar günü səhər saat 11-dən etibarən növbəti həftənin, yəni 22-sindən 28-nə qədər aprelin olan dövrün həm ictimai siyasi, həm də astroloji proqnozlar olur. İmkan olsa, vaxtınız olsa baxın, bəzi insanlar həftəlik proqramlar qurur, planlar qurur. Ona da bəzən həftəlik proqnozlar kömək olur. Konkret bu günün, bu bazar günün proqnozları isə belədir. Qoç bürcü. Ötən 3 günü müəyyən gərginliklə başa vursanız da, bu gündən etibarən vəziyyət xeyli dəyişəcək, yəni müsbətə doğru. Ona görə də nəticənin uğurlu olacağını nəzərə alıb, təmkin göstərin və fəal olun. Yəni, əziyyətiniz hədər getməyəcək. Buğa bürcü. Bu qədər dözmüsünüz, biraz da səbr eləyin. Nəzərə alın ki, bu gözəl gün sizə böyük sürprizlər vəd eləyir. Həm də artıq sizin bürcünüz tam oturuşub, hakim bürcüsüzsiz, hamıdan güclü, enerjili və şanslısınız. Ona görə də öz dövrünüzdə qətiyyən negativ şeylər düşünməyin, mənfi şeylər düşünməyin, inamla irəli. Ulduzlar daha çox fəaliyyətlə bugün məşğul olmağınızı bəyan edir. Baxmayaraq bazar günü də ola bilər, nəsə qarşıya planlar qurmuşsunuz, planlar qoymuşsunuz fəaliyyətlə bağlı. Yəni bugün o istiqamətdə dincəlməkdən daha çox fəaliyyət göstərmək tövsiyə olunur. Əkizlər bürcü. Ulduzların düzümü əsəbi situasiyalardan uzaq olmağınızı əvəzində aktivliyinizi artırmağı tövsiyə edir. Yəni, ətrafınızda mənfi enerjili, negativ adamlar varsa uzaq durmağa çalışın. Ümumiyyətlə, ünsiyyəti bugün elə, o cür adamlarla minimuma endirməyiniz yaxşıdır. Axşama yaxın maddi durumunuz yaxşılaşmalıdır. Yəni, özünüz də buna cəhd edin. Ümumiyyətlə, bugün qətiyyən gərginliyə həvəs göstərməyin. Xərçəng bürcü. Yeni tanışlarınız sayəsində bəzi problemlərinizin həll olunma ehtimalı böyükdür. Yəni, son dövrlərdə ünsiyyət qurduğunuz, tanış olduğunuz, dostlaşdığınız adamlardan gedir söhbət. Sadəcə olaraq bu işdə prosesləri lazımi istiqamətə özünüz yönətməlisiniz. İdeya sizdən olmalıdır, kömək gələcək. Ötən dövrlərin səhvlərini təkrarlamayın. Bu səhvləri hamıdan yaxşı özünüz bilirsiniz hər halda. Şir bürcü. Bu təqvim sizin üçün əlamətdar olacaq. Həm də bazar günü sizin gündür, bildiyiniz kimi Şir bürcünün təqvim günü bazar günüdür. Ən azı maraqlı və sevindirici xəbərlər eşidəcəksiniz, ən azı. Qonşu və qohumlarla mülayim davranın, sevgi münasibətlərində də uğurlarınız gözlənilir. Qız bürcü. Əgər səhhətiniz gümrahdırsa, ixtiyarınızda olan bu bazar günündə probleminiz olmayacaq. Yəni, səhhətdə problem olanda insanın enerjisi bilirsiniz ki, azalır, bir iş görə bilmir. Yəni, onu qorumuşsunuzsa, zaten bunu bir gün öncədən sizin nəzərinizə çatdırıram ki, tədbirli olasınız. Yəni, səhhətiniz yaxşıdırsa, enerjiniz yerindədirsə, gün xeyrinizə işləyəcək. Yeni və böyük işlərə başlanmaq üçün
artıq əlinizə fürsət düşəcək, ən azı tanışıqlar formasında. Bugün evinizə necə deyərlər, qonaq gələcəyi də gözlənilir. Tərəzi bürcü. Yaxşı olar ki, bu ərəfəni dini yönümdə, bugün sizə ümumiyyətlə ilahi bir gün düşüb, dini ayinlərə həsr eləyəsiniz. Ziyarətgaha getmək, ibadət eləmək, möminlərlə bir yerdə olmaq, yaxud da telefonda dini söhbətlərə qulaq asmaq, Quran ayələrini dinləmək. Sizə bugün o astral bədənin inkişafı üçün belə şeylər daha çox lazımdır. Xüsusən də bazar gündür, iş gücü yoxdur. Ona görə düşünürəm ki, bunu əldə eləyə bilərsiniz. Əgər vaxtınızın çoxunu ilahiyə dualar etməklə başa vursanız, bunun savabını tezliklə görəcəksiniz. Gün ərzində, bundan başqa, gün ərzində müəyyən sevindirici, ürəyinizdən olan hadisələr də gözlənilir. Əqrəb bürcü. Səmərəli vaxt yaşayacağınız ehtimal olunur. Xüsusən də sevgi münasibətlərində xoş duyğulara sahib olacaqsınız. Sizə kömək etmək istəyənlərə qarşı şübhələrinizi aradan qaldırın. Bəlkə olmayacaq, bu da başqası kimi filan. Yəni, düşüncəmiz bəzən hadisələrə təsir edir. Bəli, bu mənə kömək eləyəcək, yardım eləyəcək, nə bilim, mənlə yol yoldaşlığı axıra qədər gedəcək. Belə qətiyyətli düşüncəyə malik olun ki, doğrudan da hadisələr müsbətə çevrilsin. Yenə deyirəm, ətrafımızı düşüncələrimiz formalaşdırır. Yaxşı düşünək ki, yaxşıdan nəticəsi olsun. Oxatan bürcü. Maddi firavanlığa qovuşmaq haqqında düşünməkdənsə, iş prinsipində aktivliyinizi artırın. Yəni, iş görmədən hazır gələsi deyil bir şey. Mütləq təməlində əziyyət var. O əziyyətdən kənarda durub maddi firavanlığa qovuşmaq biraz çətindir. Bunu özünüz də yaxşı bilirsiniz. Saat 15-17 arası, yəni 3-dən 5-ə qədər olan dövrdə maraqlı hadisələrin şahidi olacaqsınız. Ailə üzvlərinizə də qayğı göstərin. Əgər onların hansısa bir şeyə ehtiyacı varsa, siz də bu ehtiyacı ödəyə bilirsinizsə, mütləq buna riayət edin. Oğlaq bürcü. Zəhmətinizə qiymət verilmirsə, əbəs yerə enerji itirməyə dəyməz. Ulduzlar özünüzə yer tapa bilməməyinizdən xəbər verir. Yəni, əziyyətim hədər gedir, qiymətləndirmirəm, təcrid olunmuş. Amma bu kimi düşüncələri bir kənara qoyun. Yaxşı olar ki, fəaliyyət sahəsində müəyyən qədər kompensasiya eləyəsiniz. Çünki həmişə canlı yayımlarda da deyirəm, həyat elə qurulub ki, bir şey verməsək, nəsə ala bilmirik. Hətta nəfəsimizi belə verməsək, təzə, yeni nəfəs ala bilmirik. Sadəcə, ağıllı adamlar az itki ilə çox qazanır. Həyatın nəbzini tuta bilməyənlər də çox əziyyət çəkir, onun mənfəətini az görür. Siz bax, bu kimi düşüncələri özünüzə təlqin edib nəticə çıxara bilərsiniz. Su tökən bürcü. Yeni əlaqələrdə kifayət qədər uğurlara nail olmaq üçün bir neçə şans qazanacaqsınız. Bu səbəbdən ünsiyyətdə olduğunuz adamlarla münasibətlərinizi dərinləşdirməyə çalışın. Yaxşı mənada təbii ki. Balıqlar bürcü. Hər mənada xoş ərəfədir, xoş bir bazar günüdür. Ovqatınızın o yüksək həddə olduğu bir məqamdır. Keçmişin ağrı acısını da xatırlamasanız, daha füsunkar bir gün yaşayacaqsınız. Günün ikinci yarısında təzə xəbərlərin, sevindirici hadisələrin şahidi və ya iştirakçısı olacağınız da gözlənilir. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi, canlı yayımlarımıza baxmağı, illik, aylıq proqnozlarımızı izləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.